Seyir, ben Nişan Nasirov, Naxçıvan Şəhər Uşaq ve Gənclər Yaradıcılıq Mərkəzinin Robota Texnika Dərnəyinin müəllimi. Bugün mən sizə yeni bir dərs keçəcəm. Robota Texnikanın əhəmiyyəti haqqında sizə lazımi bilikləri verəcəm. Ümumiyyətlə, Robota Texnika nədir? Robota Texnika müxtəlif konstruktorlar vasitəsilə müxtəlif robotların müxtəlif robot texnikaların yığılması deməkdir və əsasən 3 istiqamət nəzərdə tutulub burada. Birinci istiqamət konstruktorlaşdırma, ikinci istiqamət proqramlaşdırma və nəhayət üçüncü istiqamət elektronika. Ümumiyyətlə biz bilməliyik ki, bu robotların və robototexnika biliminin uşaqlarda hansı bacarıqları, qabiliyyətləri inkişaf etdirir. Gəlin onlara bir baxaq. İlk növbədə robototexnika uşaqlarda riyazi düşüncəni inkişaf etdirir. Robototexnika uşaqlarda səhv etməməyi, yaxud da ki, səhv edərkən səhvdən qorxmamağı və səhvləri düzəltməyi bacarmaq qabiliyyətini inkişaf etdirir. Uşaqlarda kommunikativ, yəni ünsiyyət bacarıqlarını inkişaf etdirir. Eyni zamanda uşaqlarda yaradıcı təfəkkürü inkişaf etdirir, nitq qabiliyyətini və digər qabiliyyətləri inkişaf etdirir, ətraf mühit haqqında geniş təsəvvürlər yaradır və sözsüz ki, müstəqil düşüncə tərzini, müstəqil qərar vermək bacarığını inkişaf etdirir. Ümumiyyətlə, bu müasir dövrümüz robototexnika və kompüter texnologiyalarının dövrüdür. Ona görə də belə bir fürsətdən əldən vermək olmaz və mən sizə tövsiyə edərdim ki, sizin uşaqlarınız bizim bu dərnəkdə iştirak etsinlər və lazımi bilikləri əldə etsinlər.